filmlərimizdə rol almış elə aktyorlar var ki, onların adını bir çoxumuz bilməsək də, rolları yaxşı tanıyırıq. Əkbər Fərzəliyev məhz həmin aktyorlardandır. Dünən daha bir müalicə yol axtardım, amma deyəsən düzgün yol deyildi. Laf başımı itirmişəm xəlir. Heç olmasa sizin bu su məsələnizdən bir şey çıxsaydı, onda bəlkə Eldar sakitləşər, həm də mənim işim asanlaşardı. Eşitdiyiniz bu sözlər yəqin ki, Qızmar Günəş Altında filminə baxmış hər kəsin yadındadır. Həmin filmdə Əkbər Fərzəliyev şəhərdən kəndə gəlmiş həkim Aydını canlandırır. Bu, onun ekranda canlandırdığı yeganə rol deyil. O, həmçinin Koroğlu filmində Eyvazı, Olmasın Bu Olsun'da isə Üzeyir Hacıbəyovun cavanlığını canlandırır. Üzeyir Hacıbəyov rolunda çəkilməsi ona uğur gətirir. Elə Qızmar Günəş Altında filminə də dəvəti Olmasın Bu Olsun'dakı çıxışına görə alır. Maralıdır ki, İstedadlı aktyor ixtisasca hüquqşünas olub. O bir müddət hətta Qusar rayonunda çalışıb.